bax bu cür pilləkənlərlə yerüstü piyada keçidini tikmək valla ayıbdır. Yolun bu tərəfində vəziyyət ümumiyyətlə yəni dəhşət vəziyyətdədir. Pul tapılmır, amma piyada keçidlərinə pul tapılır. Necə olur bu? Görəcəksiniz ki, o lift ayda bir dəfə işləyəcək, işləməyəcək. Valla mən bilmirəm bu insanlar hansı dövrdə qalıb, hansı əsrdə qalıb. Dostlar, bugün çox vacib bir video olacaq. Mən sizə indidən xahiş edirəm ki, bax videonu baxandan sonra ya da indidən elə dostlarınızla paylaşın, imkanınız olsa dövlət qurumlarına göndərin. Çünki bugün, bax, mən Koroğlu rayon küçəsindəyəm. Deməli, burada eyni səviyyəli piyada keçidini, svetoforla nizamlanan zebranı, yerüstü piyada keçidini əvəz eləmək istəyirlər. Mən artıq bir neçə həftədə sosial şəbəkələrdə bax, bu məsələni qaldırıram. İndi mən konkret olaraq sizə göstərəcəm burada hansı proseslər baş verdi və burada nə etmək istəyirlər və ən əsası, bax, burada baş verən proseslər nə dərəcədə müasir şəhər salma normalarına, müasir yanaşmaya nə dərəcədə ziddir, hansı problemlər yaradacaq. Ən əsası bu həm tıxac problemini həll eləməyəcək və çox pis hal olacaq ki, bu təhlükəsizliyə daha da zid olacaq. Odlar Yurdu Universitetinin yanıdır bura. Və burada insanlar, təbii ki, həm tələbələr, həm digər insanlar burada yolu keçmək üçün. Bunlar üçün belə bir şərait yaradılıb. 2021-ci ildə burada piyada keçidi qoyulub. Nizamlanan piyada keçidi, əvvəllər nizamlanmayan olub. Bakı Nəqliyyat Agentliyi, bax, bu təşəbbüsü irəli sürüb ki, bax, gəlin burada nizamlanan piyada keçidi qoyaq ki, yəni həm maşınlar yanında, piyadalar da daha təhlükəsiz formada yolu keçsinlər. Bax, gördüyünüz kimi, piyadalar keçdi, maşınlar tərpəndi və daha çox, qeyd edeyim ki, daha çox burada saniyə məhz maşınlara verilib. Görürsünüz, orada uzaqda yerüstü piyada keçidini tikmək istəyirlər. Gəlin unutmayaq ki, şəhərdə təxmini 20-30% insan az mobili insanlardır. Bu qrupa tək əlin arabası ilə hərəkət edən deyil. Bura həmçinin uşaq arabası ilə hərəkət edən analar, qoca insanlar, velosiped ilə hərəkət edən insanlar, aksiyan insanlar, ağır yüklə hərəkət edən insanlar. Bunlar üçün bax belə keçidlər əlverişsizdir. Yəni onlar üçün piyadaları, yəni üstünə pillələri qalxıb düşmək çətindir. Yəni özünüz də indi qocalacaqsınız, biləcəksiniz bax nə dərəcədə bu çətindir. Ya da ki öz analarınızdan, nənələrinizdən soruşun ki, belə pilləkənləri düşüb qalxmaq nə dərəcədə onlar üçün çətindir. Və belə vəziyyətdə nə baş verir? İnsanlar daha rahat yolu seçir, daha əlçatan yolu seçir və çıxır yolun hərəkət hissəsində. Orada da maşınlar onu gözləmir və nəticədə nə? Qəza baş verir. Belə hallarda mütləq sürücülər deyəcək ki, bax insanlarımız mədəniyyətsizdir, yolu keçə bilmir, yəni onlar özləri günahkardır. O mənim əzizlərim, burada nə sürücü günahkardır, nə piyada günahkardır. Günahkar olan yol infrastrukturudur. Yəni yol infrastrukturu elə olmalı ki, onlar insanları qayda pozmağa sövq etməsin. Bir çoxları deyir ki, bax keçidlərdə liftlər quraşdırılır, keçidlərdə eskalatorlar quraşdırılır. Lakin siz demək olar ki, ayda bir dəfə mütləq hansısa telekanal göstərir ki, bax belə keçidlərdə gah lift işləmir, gah eskalator işləmir, onlara qulluq eləmirlər və məcbur olaraq insanlar bax bu pilləkənləri ayaqla yəni düşüb qalxmalıdır. Bu da nəyə gətirib çıxarır ki, insanlar üçün şəhər narahat olur. Həmin insanlar da düşünür ki, ondan sonra gəl mən özümə maşın alım, maşınla hərəkət edeyim və belə halda bingo nə olur? İnsanlar daha da çox tıxac yaradır, yəni avtomobilləşmə daha da çox alır və həmin piyada keçidlərinin tikintisi tam əks effekt verir. Yəni daha çox maşın olur və tıxac problemi daha da çox alır. Bax görürsünüz, belə bir eybəcər piyada keçidi. Burada düzdür, tikintisi sona çatmayıb, amma yenə də indidən görünür ki, bax nə qədər burada səkini zəbt edib, uşaq arabası ilə hərəkət edən insanlar. Bunlar bunu necə bu keçidə qalxacaqlar, orada deyəcəklər ki, yalanın lift qoymuşuq, amma görəcəksiniz ki, o lift ayda bir dəfə işləyəcək, işləməyəcək. Maraqlısı odur ki, bəs mən Aksitor komitəsinə də bir məlumat vermişdim bu keçid haqqında. Sonra ictimai televiziyada bu haqqda reportaj çəkirdi və Şəhər Salma və Aksitor komitəsi şərh verdi ki, biz bu keçidin tikilməsinə razılıq verməmişik və bu qanunsuz aparılır. İctimai televiziyaya gəldi, şərh aldı Avtomobil Yolları Dövlət Agentliyinə. Onlar dedilər ki, bizim xəbərimiz yoxdur, bu podrakçı bir şirkət tikir və bundan sonra həmin keçidin tikintisi dayandırıldı. Amma tutaq ki, lap tikintisini müvəqqəti dayandırdılar, amma hələ ki sökməyə planlar yoxdur. Əminəm ki, bax, sosial şəbəkələrdə birazdan vəziyyət sakitləşdirəndən sonra bax, yenə də gəlib bunu sona qədər tikmək istəyəcəklər. Ona görə sizdən də mən bir xahiş edəyim ki, bax, bu məsələni gündəmdə saxlayın, videonu paylaşın, müraciətlər yazın müxtəlif dövlət qurumlarına, istər Nəqliyyat Nazirliyinə, istər Dövlət Yol Polisinə filan. Təbii ki, burada söhbət yalnız
şəhər daxilindən gedir. Şəhər ətrafı yollarda, traslarda, təbii ki, orada yeraltı, yerüstü piyada keçidlərinin yeganə mövcud variantı, çünki siz orada zebra çəkə bilməzsiniz, svetofor qoya bilməzsiniz. Yəni bu məcburi bir belə deyim də addımdır. Heç bir digər inkişaf etmiş şəhərlərdə siz bax bu qədər yeraltı, yerüstü piyada keçidi görməyəcəksiniz. Nə qədər ki bunu məsəl üçün postsovet ölkələrində tikirlər. Çünki yenə də bax bu sovet düşüncəsidir və o vaxt biz düşünürdük, yəni bizim babalarımız, atalarımız düşünürdü ki, bax belə keçidlər daha təhlükəsiz eləyir şəhəri, amma təəssüf ki müasir təcrübə göstərir ki, xeyr, narkotiklər həll olunur, nə də ki piyada təhlükəsizliyi artır. Yəni piyada keçidləri bu problemlə, bu əsas iki problemi həll eləmir. İndi güya bura lift üçün yerdir. Bura lift qoyacaqlar, amma Şamahinkada da lift qoydular, amma əksər vaxtı işləmir. Hətta yazılar üstündəki lift işləmir və insanlar məcbur olub pilləkənləri düşüb qalxsınlar. Və dediyim kimi, bax belə infrastruktura çox vaxt qulluq edilmir. Bax görürsünüz, burada əslində düyməli svetofordur, yəni burada basmalısınız, sonra svetofor keçsin. Amma deyəsən bu uzaqdan idarə olunandır, yəni bunu birbaşa olaraq nəqliyyatın intiqrat idarə etmə mərkəzi həll edir. Görürsünüz, keçin, keçdi. Yolun bu tərəfində də görürsünüz, pandus yoxdur. Piyada keçidi silinib, 8 həftə olunub. Bax, görürsünüz, burada pandus yoxdur, bax. Burada aydın olmur, bu səkidir ya yoldur. Sadəcə burada parklanmaya çevrilib bura. Və həmin uşaq arabası ilə hərəkət edən ana məcburdur. Bax, maşınların arasında hərəkət eləmək təhlükəli şəkildə. Baxın, yolun bu tərəfində vəziyyət ümumiyyətlə, yəni dəhşət vəziyyətdədir. Yəni burada görürsünüz, dağıdıblar, səkini bunu qoyublar. Burada da diklər qoyublar, taxta diklər qoyublar ki, hə, siz burdan birtər hərəkət eləyin, hələlik biz burada tikinti işlərini apararıq. Bax, görürsünüz, daşları artıblar bunun ortasında. Oranı da bax, pis günə qoyublar, görürsünüz, ümumiyyətlə orada səki yoxdur. Bilmirəm, indi oranı düzəldəcəklər yoxsa yox, amma faktiki olaraq indiki vəziyyət odur ki, bax, görün, piyada keçidi səkinin 80%-ni zəbt edib. Bu, müasir şəhər salmada siz kimə göstərsəniz, valla güləcək buna. Yəni, belə mümkün deyil, yəni, siz 2023-cü ildə, bax, səkini bu cür zəbt eləyib, bax, bu cür pilləkənlərlə yerüstü piyada keçidini tikmək, valla ayıbdır, yəni, bu mümkün deyil, yəni, dostlar, biraz emosional danışıram, amma bax, həqiqətən, mən 2 gün qabaq Budapeştdən qayıtmışam, Stokholmdan qayıtmışam və orada da indi təbii ki, reportaj olacaq, mütləq sizə bu kanalda göstərəcəm. Amma bax, bu vəziyyətdə, bax, 2023-cü ildə dediyim kimi, bax, Bakı şəhərini bu vəziyyətinə qoymaq, valla mənim ürəyim ağrıyır, yəni mümkün deyil, yəni kim bax, buna razılıq verib, kim bu, kimin bax, bu ideyası bu gəlib ki, gəlin, bax, bu tıxac problemi bax, bu cür həll eləyək. Valla, mən bilməm bu insanlar hansı dövrdə qalıb, hansı əsrdə qalıb. Yəni, bütün dünya artıq sübut eləyib ki, bax, belə keçirlər, tıxac problemini həll eləmir, tıxac problemin həlli ictimai nəqliyyatın inkişaf etdirilməsidir, bax, şəhəri velosiped üçün daha uyğun eləməkdir, şəhəri piyadalar üçün daha uyğun eləmək ki, insanlar daha az maşından istifadə etsin ki, tıxac azalsın. Amma çox təəssüf edirəm ki, hələ də bax, bizim məmurlar belə bir həllərə əl atırlar. Valla, mən artıq söz tapa bilmirəm də. Əminəm ki, bax, bu videonun altında da belə bir şərhlər olacaq ki, bəs sizə yaxşılıq eləmək istəyirlər, niyə dəyər vermirsiniz? Piyada keçinin tikintisində nə problem var ki? Mənim əzizlərim, sizə bax, bu keçinin tikintisi ilə şəhərə heç bir yaxşılıq gəlməyəcək. Mən videonun əvvəlində də demişəm, indi də deyirəm. Bax, burada mövcud olan tıxacın heç bir problemi bax, bu keçid həll eləməyəcək. Bu cür şərhlər yazanlara mən belə bir sual verəcəm. Zəhmət olmasa yazın. Hansı küçədə, bax, şəhər daxili, hansı küçədə, bax, yerüstü, yeraltı piyada keçidi tikildi və orada tıxac problemi həll olundu. Gəlin, yadımıza salaq da. Məsəl üçün, Şamahinka tərəfdə tikildi 3-4 il bundan əvvəl. Tıxac problemi həll olundu? Xeyr. Azadlıq prospektində yerüstü piyada keçidi tikəndən sonra problem azaldı. Xeyr, azalmadı. Çünki tıxacların səbəbləri piyada keçidləri deyil. Yəni, siz istənilən bir kitabı, ədəbiyyatı, nəqliyyat ədəbiyyatını açsanız və yaxud ümumiyyətlə gedin başqa şəhərlərə baxın. Olar sizə deyəcək ki, biz piyada keçidik, tıxac azaldı. Xeyr, azalmadı. Eyni zamanda məni məyus edən faktor bir hansıdır? Bax, belə bir keçidlərin tikintisi dövlət büdcəsinə təxmini 1-2 milyon arasında başa gəlir. Yəni, 1 milyon manat biz bax, belə keçidlərə veririk. Amma məsəl üçün, ictimai nəqliyyata dotasiya və yaxud ki, səklərin tikintisinə, yaxud ki, ümumiyyətlə, bax, bizim şəhərdə daha digər yaxşı urbanistik həlləri reallaşdırmaq üçün pul tapılmır. Amma piyada keçidlərinə pul tapılır.
Necə olur bu? Deməli dövlətdə, bax, ümumiyyətlə şəhər büdcəsində belə bir pullar var və sadəcə onları daha səmərəli istifadə etmək lazımdır. Belə piyada keçidləri tikməklə heç bir problemi həll eləmirsiniz. Əslində şəhəri daha da pis günə qoyursunuz. Bakıda piyadaya hörmət, dünki ki, bax, elə bax, buradan göstərinir, görürsünüz nə qədər maşınlar üçün yol ayırıblar, nə qədər insanlar üçün yol ayırıblar. Görürsünüz, bax, burada hətta nişan da qoyublar, daha da yolu daraldır, bax, bu hissəsində. Amma görün, maşınlar üçün nə qədər yer ayılıb. Piyadaya hörmət əslində dırnaq içərisində, bax, budurmu? Dostlar, bu qədər. Videonun əvvəlində dediyim kimi sizdən artıq dərəcədə xahiş edirəm ki, bax, bu videonu daha çox insanlarla paylaşın. Gəlin bu video çoxlu baxış yıxsın. Gəlin bunu göstərək ki, bax, belə piyada keçidi mən sizə faktlarla da göstərdim ki, heç bir problemi həll eləməyəcək. Müasir yanaşma nədir? Onu gəlin tətbiq eləyək və çox istəyərdim ki, bax, bu keçidin tikintisi nəinki dayandırılsın, ümumiyyətlə, bax, bu keçid sökülsün və daha əlçatan infrastruktur şəhərdə qalsın ki, şəhər daha insan yönümlü olsun, şəhər daha da piyada yönümlü olsun və beləliklə biz insanları maşın istifadəsindən biraz çəkindirək, ictimai nəqliyyatı inkişaf etdirək, çıxış yolları, tıxacdan çıxış yolları yalnız budur. Bütün inkişaf etmiş ölkələrdə, hətta qonşu Gürcüstanda belə keçidləri artıq sökürlər və eyni səviyyəli nizamlanan zebralarla əvəz edirlər, amma nəyə görəsə biz İrəliyə yox, geriyə addımlayırıq. Mən çox istəməzdim ki, bizim şəhər geriyə addımlasın. Mən mütləq də bax, növbəti videolarda bunu göstərəcəm. Dediyim kimi, digər şəhərlərdən də mən sizə videolar, nümunələr göstərəcəm ki, harada, bax, əksinə, yeraltı, yerüstü piyada keçidlərini, bax, zebralarla, nizamlanan zebralara əvəz edirlər. Əlimizdən gələni eləyəcəyik ki, bax, bu keçid burada tikilməsin, ya da ki, ən azı, bax, bu zebra da burada saxlanılsın ki, insanlar üçün yaşamışsa bir çeşid olsun. Sizə isə həmçinin tövsiyə edirəm ki, bax, bu kanala abunə olun, çünki mən növbəti videolarda da bu məsələlərə toxunacağım. Öncəki videolarda da baxa bilərsiniz, müxtəlif təcrübələr var digər ölkələrdən, digər şəhərlərdən və bundan sonra da, bax, mən bu məsələni gündəmdə saxlayacağım. Sizdən də xahiş edirəm ki, bax, mənə bu cəhətdən kömək eləyəsiniz. Bugünlük isə bu qədər. Mən sizlə növbəti videoya qədər sağ olaşıram. Sağ olun, dostlar. Hələlik.